Müsaidlərin sözlərinə görə Azərbaycan əsgərləri Xankəndiyə gəlir və supermarketlərdən alış-veriş edirlər. Düzdür, onlar Rus ilməramlarının müşayiəti ilə gəlir, ancaq hazırda bu heç nəyi dəyişmir. Bu sözləri keçmiş və qondarma dağlıq Qaraqabğ Respublikasının prezident məshaviri Tiqran Abramyan yazıb. Abramyan Paşinyana müraciət edib. Sənin azacıq vicdanın qalıb mı? Nikol, sən mərdlik və şərəf haqqında heç nə bilmirsən. Ancaq anla Bu həcansə yeni partlaşa səbəb olacaq. Sən olmayacaqsan, ancaq biz sənin qərarlarının ağır nəticələrini hiss etməyə davam edəcəyik. Qeyd edək ki, əgər Rus sülm məramları gəlməsəydi, Azərbaycan ordusunun Xankəndi şəhərinə girməsi an məsələsi idi. Buna görə də 10 noyabrda Paşinyan kapitulyasiyasını imzalamaq və digər ərazilərimizdən çıxmaq öhdəliyini götürməklə əslində boşalmış və bircə Ermənlinin də qalmadığı Xankəndiyə Ermənlərin qaydışına nail oldu. Bəyanata isə Qara Bağ Ermənlərinə heç bir status nəzərdə tutulmadığı üçün onlar Azərbaycan şəhərlərini yalnız yaşaya bilərlər. Bu baxımdan Azərbaycan ordusunun əskirlərinin deyil, Erməni ailəsinin Xankəndiyə qayıtmasına təəccüblənməli və buna görə Ermənlilər Rus ordusuna minnətdar olmalıdır. Xankəndi Azərbaycan şəhəridir və qısa müddətdə burada da suverenliyimiz təmin ediləcək.